Salam, Kanal Ulçun efirində bu saatda olan xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Azərbaycanın sərhəd qoşunları Yerevanı panikaya saldı. Bu yeni il ərəfəsində əf olmayacaq. Navella Cəfəroğlu. Eldar Əzizov islahatlara başladı. Bakı şəhər icra hakimiyyətində 3 qurum ləğv edildi. Azərbaycanın sərhəd qoşunlarına Ermənistanla sərhəddin Qazax və Axsafa rayonları istiqamətindən keçən hissəsində yerləşdirməsinə dair Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyevin bəyanatı ilə bağlı Yerevanda yaranmış panika davam edir. Azərbaycanın sərhəd qoşunlarını Ermənistanla sərhəddin Qazax və Axsafa rayonları istiqamətindən keçən hissəsində bəzi postlara yerləşdirilməsinə dair Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyevin bəyanatı ilə bağlı Yerevanda yaranmış panika davam edir. Məsələyə nəhayət Ermənistan Müdafiə Nazirliyi də münasibət bildirib. Düşmən ölkənin Müdafiə Naziri müavini Qabriel Balayan bu məsələni şərh edərkən bildirib ki, erməni tərəfində bununla bağlı informasiya var. Qabriel Balayan belə deyib: "Müdafiə Nazirliyində bu mövzu ilə bağlı informasiya var, amma bizim malik olduğumuz həmin informasiya hazırda açıqlanmaq üçün nəzərdə tutulmayıb. Bu addım heç bir halda bizim müdafiə imkanlarımıza, ayıqsayılığımıza təsir etmir. Bizim xidmət davam edir." Erməni analitikləri isə təxmin edirlər ki, ola bilsin Azərbaycan sərhədinin bu hissəsində sərhəd qoşunlarının yerləşdirilməklə Şəmkir korpusunun indiyədək sərhədin həmin hissəsini qoruyan bir briqadasını artilleriya qüvvələri ilə birlikdə Qarabağ istiqamətinə ata bilər. Hələlik aydın deyil ki, həmin qoşunlar hara istiqamətləndiriləcək. Faktiki olaraq ehtiyat qüvvələr gücləndirilir. Hara, hansı rayona göndəriləcək aydın deyil. Amma böyük ehtimalla Qarabağ istiqamətinə yönəldiləcək. Azərbaycanşünas Tateyev Ayrapetyan belə deyib. Yeni il yaxınlaşdıqca ən çox danışılan məsələlərdən biri də əfv sərəncamının olub-olmayacağıdır. Hüquq müdafiəçisi Navella Cəfəroğlu bu barədə öz fikirləri ilə bölüşüb. Yeni il və dünya azərbaycanlıların həmrəliyi günü yaxınlaşdıqca əfv sərəncamının olub-olmayacağı məsələsi də gündəmə gəlir. Hüquq müdafiəçisi Navella Cəfəroğlu bu barədə açıqlama verib. O, bu yeni il ərəfəsində əfv sərəncamının olmayacağı qənaətindədir. Əfvlə bağlı çoxsaylı müraciətlər olunub, öz müraciətlərimiz də var. Lakin göndərdiyimiz məktuba heç bir cavab gəlməyib. Düşünürəm ki, bu yeni il ərəfəsində əfv olmayacaq. Navella Cəfəroğlu belə deyib. Qeyd edək ki, sonuncu dəfə bu ilin may ayında əfv sərəncamı imzalanmış və 634 nəfər azadlığa çıxmışdı. Bakı şəhər icra başçısı postuna təyin olunmuş Eldar Əzizov rəhbərlik etdiyi qurumda islahatlar etməkdə davam edir. İcra başçısı strukturun 3 təşkilatını ləğv edib. Bakı şəhər icra hakimiyyətinin başçısı Eldar Əzizov struktur islahatlarına başlayıb. Struktur islahatları çərçivəsində Bakı şəhər icra hakimiyyətinin tabeliyindəki departament və idarə statusunda 3 təşkilat ləğv edilib. Həmin təşkilatlarda çalışan əməkdaşlara hələ icra hakimiyyətinin tabeliyindəki digər təşkilatlarda işlə təmin olunub-olmayacaqları barədə məlumat verilməyib. Bakı şəhər icra hakimiyyətinin yaxın 2 gündə bu barədə geniş açıqlama verəcəyi gözlənilir. Nikol Paşinyanın xaç atası Levon Terpetrasyan və özü də xaindir. Bu barədə Ərik ölkəsi partiyasının lideri Zaruyi Postancyan bildirib. Onun sözlərinə görə Nikol Paşinyan əslində Qarabağ məsələsində xaç atasının siyasətini davam etdirir. Nikol Paşinyanın xaç atası Levon Terpetrasyan və özü də xaindir. Bu barədə Ərik ölkəsi partiyasının lideri Zaruyi Postancyan bildirib. Onun sözlərinə görə Nikol Paşinyan əslində Qarabağ məsələsində xaç atasının siyasətini davam etdirir. Zaruyinin fikrincə, əgər əvvəllər Paşinyan Serj Sarkisyanın rejiminin devrilməsinin əleyhinə çıxışlar edərək onu xain adlandırırdısa, indi özü də Qarabağ məsələsində xəyanətkar bir siyasət aparır. Postancyan önəmli bir şəkildə əvvəlki orqanların danışıqları nəticəsində ortaya qoyulan prinsiplərdən imtina etmək lazım olduğunu vurğulayıb. Bugün Nikol Paşinyan deyir ki, Qarabağ adından danışıqlar aparmayacaq. Lakin Daşkənddə olan liftdə bəzi razılaşma bu cür danışıqların aparıldığını göstərir, deyə o bildirib. Onun sözlərinə görə Nikol Paşinyan hərbi texnikanın və qoşunların Dağlıq Qarabağ və Naxçıvan istiqamətində hərəkət etməsinə reaksiya vermir və ya qeyri-adekvat reaksiya verir. Milli Məclisin deputatı Fazil Mustafa başa çatmaqda olan 2018-ci ili Azərbaycandan ötürü dəyərləndirərkən bildirib ki, bütün uğurlu hallara baxmayaraq iqtisadi, sosial, maliyyə sahəsindəki problemlər və ən əsası Qarabağ problemi 2019-cu ilə gedir.
2018-ci ildə Azərbaycanın kataklizmlər yaşamaması, dövlət müstəqilliyinin qorunub saxlanması, dünyanın aparıcı gücləri ilə problemlər yaranmaması və ölkəyə hərbi müdaxilənin olmaması bu ilin uğurlarından sayıla bilər. Milli Məclisin deputatı Fazil Mustafa bunu başa çatmaqda olan 2018-ci ili Azərbaycandan ötürü dəyərləndirərkən bildirib. Bütün bunlarla belə Fazil Mustafa deyib ki, ölkə problemlər də yaşayıb və bunların çoxu da iqtisadi, sosial, maliyyə sahəsindədir. 30 ildən artıq davam edən Qarabağ münaqişəsinin həllini tapmamasıdır və bu problem 2019-cu ilə də gedir. Fazil Mustafa hesab edir ki, əhalinin məşğulluq səviyyəsinin yüksək olmaması da problemlər sırasındadır. Deputatın fikrincə, sosial sahədə də problemlər qalmaqdadır. Fazil Mustafa vurğulayıb ki, 2015-ci ildə baş vermiş 2 devalvasiyadan və manatın 2 dəfə dəyər itirməsindən sonra aktuallaşan vaxtı keçmiş kreditlər problemi də həll edilməyib. Amma bütün mənfi müsbət tərəfləri ilə birgə ali amallar baxımından 2018-ci ili ölkə üçün uğurlu saymaq olar, deyə deputat qeyd edib. Bu saatla bu qədər. Sağ olun.